vətən müharibəmizdə düşməni darmadağın edən hərbiçilərimiz artıq geri dönür. O cümlədən Qusarda yerləşən Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsindən də döyüşlərə gedən hərbiçilər artıq geri qayıdır. Sakinlər isə böyük coşku ilə hərbiçilərimizi qarşılayır. İgid oğulların sayəsində 28 illik vətən həsrətimizə son qoyuldu. Bugün üç rəngli bayrağımız işğaldan azad olunan ərazilərimizdə qürurla dalğalanırsa, bu da rəşadətli ordumuzun əzmi sayəsindədir. Ölkəmizin hər yerində olduğu kimi Qusarda da mənfur düşməni məğlub edərək geri qayıdan hərbi qulluqçularımız bayram abu havası ilə qarşılanıb. Bir dəqiq düşmüşük. Görürsünüz də bizim xalqımızı, millətimizdə bizi necə qarşılayıb yaxsan? Halaldı. Bizim millətimiz halaldı. Biz ölümə də qədər qan çəkərik. Yəni şərəf, qürur. İşte, biz qalib gəldik onlara. Onlara aprel döyüşlərində də biz də göstərmişik gözümüzü ki, nəyə qadirik. Yəni bugün də biz tələbə ilə qayıtmışıq bura. Yəni xoşdur mənim üçün. Hərbiçilərimizin yolunu gözləyən yaxınları isə hamıdan həyəcanlı idi. Onların sevinci yerə göyə sığmırdı. Bütün Azərbaycan xalqını təbrik edirəm. Bütün analara göz aydınlığı verirəm. Şükür Qarabağ müharibəsi qutardı. Şəhidlərimizə Allah rəhmət eləsin. Qaydanların canı sağ olsun. Kim idi döyüşdə iştirak edən sizdən? Bütün qohum əqraba, hamı hərbiçidir. Hamını təbrik edirəm. Hamı öz ailələrinə, balalarına qovuşdu. Təbrik edirəm. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ Azərbaycandır. Biraz həyəcanlı, həm həyəcanlıyam, həm sevinirəm. Oğlum həm yaralı idi. Düzdür, hospitala getdim yanına. Allah hamının balalarını saxlasın, hamısını Allah korusun, şəhidlərimizə Allah rəhmət eləsin. Bugün istəyir, dimağ imkan deyil. Çox sevinirəm, çox sevinirəm. Allah canlarını sağ olasın. Prezidentimizin də, əskərlərimizin də, bayan hamısının da. Onların əzmi, şəhidlərimizin qanı ilə əldə olunan böyük zəfərimiz bütün Azərbaycanın uğurlarını bütün dünyaya göstərdi. Torpaqlarımızı işğaldan azad edən bu qəhrəman oğullarsa vətən qarşısında xidmətini davam etdirəcək. Qalib ordunun qalib hərbiçiləri kimi.